Sumqayıt Şəhər Polis İdarəsində əməkdaşları tərəfindən şəhər ərazisində həyata keçirilən silsilə əməliyyatlar zamanı 2 kg 400 grama yaxın yüksək təsir edici xasiyyəyə malik narkotik vasitələr və 149 ədəd psixotrop tərkibli dərman qanunsuz dövriyyədən çıxarılıb. Belə ki, polis idarəsində şəhər ərazisində Qəmər və Sədat adlı şəxslərin narkotik vasitələrin satışı ilə məşğul olduğu barədə əməliyyat məlumatları daxil olub. Həyata keçirilən təxirə salınmaz əməliyyat nəticəsində onların əvvəllərdə dəfələrlə narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarına görə məhkum edilmiş Sumqayıt şəhər sakinləri Qəmər Cəfərova və qızı Sədat Cəfərova olduqları müəyyən edilib. Polislər tərəfindən saxlanılan zaman Qəmər Cəfərovanın üzərindən 11 qram satmaq üçün nəzərdə tutulan heroin və psixotrop maddə olan metamfetamin aşkar olunaraq götürülüb. O ifadəsində narkotik vasitələrin bir hissəsinin isə qızı Sədat Cəfərovanın evində olduğunu bildirib. Sumqayıt şəhər polis idarəsinin əməkdaşları Sədat Cəfərovanın saxlanılması istiqamətində onun yaşadığı ünvana gedib. Məsuliyyətdən yayınmaq istəyən Sədat Cəfərova külli miqdarda narkotik vasitələri 18 yaşına qızına verərək təcili yaşadıqları evi tərk etməsini istəyib. Bu zaman o polislər tərəfindən binanın çıxış qapısında saxlanılıb. Onun əlindəki bağlamaya baxış zamanı anasının gizlətmək üçün verdiyi ümumi çəkisi 1 kg 700 gram narkotik vasitə, o cümlədən 817 gram heroin, 703 gram metamfetamin, 60 gram marixuana, 90 gram tiryək və 141 ədəd satışı qadağan edilən metadon həbi aşkar olunaraq götürülüb. Bir xəbər gəldi ki, bəs anamı saxlayıblar. Mən də evdən avarıdı, püküb verdim qızıma ki, aparsın. Sonra polis əməkdaşları gəlib qapımı döydülər, mən də qapını açdım. Açdı mənə sumkamın, kaşrokumun içindən bir kimi özümün istifadə eləmək üçün narkotik vasitə götürdülər, mənə gətirdilər. Sumkanın içində vitamin idi, gerayin idi, qara idi, bir də ki, dərmanıdır, metadon dərmanı. Bundan başqa Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşları tərəfindən Qəmər və Sədat Cəfərovalara məxsus narkotik vasitələrin şəhərin müxtəlif yerlərində satışını həyata keçirən şəxs də saxlanılıb. Əməliyyat zamanı qeyd edilən cinayəti törətməkdə şübhəli bilinən şəhər sakini əvvəllər məhkum olmuş Orxan Sultanov tutulub. Onun üzərindən ümumilikdə 30 qrama yaxın heroin aşkar olunaraq götürülüb. İlkin dindirilmə zamanı o narkotik vasitələri Sədat Cəfərovadan satmaq məqsədi ilə aldığını bildirib. Sumqayıt Şəhər Polis İdarəsinin əməkdaşlarının həyata keçirdikləri növbəti əməliyyat nəticəsində narkotik vasitələrin satışı ilə məşğul olmaqda şübhəli bilinən daha bir nəfər şəhər sakini Rəşad İbrahimli də saxlanılıb. Onun üzərinə baxış zamanı ümumilikdə 628 qram heroin və metamfetamin, eləcə də 8 ədəd metadon həbi aşkar edilərək götürülüb. Rəşad İbrahimli ifadəsində şəxsiyyəti hələlik istintaqa məlum olmayan xarici ölkələrdən birinin vətəndaşının göstərişi ilə külli miqdarda yüksək təsir edici xasiyyəyə malik narkotik vasitələri ayrı-ayrı şəxslərə satmaq məqsədi ilə Sumqayıt şəhərinə gətirdiyini bildirib. Yeni yasamal ərazisinə qoymuşdu, gedib oradan götürmüşdüm narkotik vasitəni. Heroin idi, 1 kilo. Miqdarlar deyəcəkdi, mən harası onları qoymalıydım. Faktlarla bağlı Sumqayıt Şəhər Polis İdarəsinin İstintaq Şöbəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Aşkar edilən narkotik maddələrin mənbəyinin müəyyən edilməsi istiqamətində əməliyyat istintaq tədbirləri davam etdirilir.